Bilirsiniz ki, Şeyx Albani rahimehullahı sevməyənlər çoxdur, xüsusən də Əhlüsünnə vəl Cəmaəyə müxalif olanlar, yəni bu səhih əqidəyə müxalif olanlar hərəsi bir bəhanə ilə Şeyx Albaniyə, yəni təyin edənlər var. Bəziləri deyirlər ki, o muhaddisdir, fəqih deyil. Bəziləri murciə deyirlər bu formada. Yəni hərə bir şey axtarır. O vaxt ki, Şeyx Albani rahimehullah bu hədisi tapanda, məxtutatdan, əl yazmalarından tapanda, Şeyx Albani xoşlamayanlardan biri, bunu bizə Şeyx Ənis Tahir danışır, şeyxlərimizdən universitetdə. Deyir ki, Şeyx Albani xoşlamayanlardan biri, deyir ki, bu nədir, deyir, namazdır yoxsa xəmir yoğurmaqdır, yəni belə istehza eləyir bir növ, ki, bu nədir, namazdır yoxsa xəmir yoğurmaqdır, yəni o hədisi qəbul eləmək istəmir Şeyx Albani tapdığına görə. Yəni, elə bir ki, biraz aşağı görür. Deyir ki, üstündən müəyyən müddət keçəndən sonra Şeyx Albani onu nə vaxt tapmışdı, deyir, onu hələ o hədis əl yazmalarından çıxarıb kitablarda çap olunmamışdı. Əl yazmaların içərisində idi. Çünki bilirik ki, bu kitablar hamısı alimlərin bizə təqdim elədiyi bu formada gəşən kitablar onların əziyyəti ilə gələn bir şeydir. Kitabları, müəllifləri, yəni bu hədisləri yazanlar, əvvəldən bizə nəql edənlər bu formada çap olunmayıb təbii ki, hamısı əl yazmalarında olub. Yəni, Şeyx Albani də həmin hədisi əl yazmasından tapanda həmin insan o sözü deyir. Şeyx deyir ki, Şeyx Ənis Tahir deyir ki, müəyyən müddətdən sonra deyir, həmin hədis, həmin kitabların içərisindən təhqiq olunandan sonra, artıq çap olunandan sonra həmin insan deyir ki, əlində gətirib kitab, hədis göstərir, deyir ki, hədis tapmışam, bu iki, yəni belə bir hədis var, Peyğəmbər s.ə.v. yumruqları ilə qalxardı, yəni birinci rükətdən qalxanda. Yəni deyir ki, o miskin insan deyir, yazıq insan, yəni xəbəri yoxdur ki, Şeyx Albani onu artıq heç çap olmamışdan qabaq tapmışdı. Amma deyir ki, sən çap olandan sonra rahat artıq sənə təqdim olunandan sonra gəlmişsən, sanki nəsə tapmışsan. Yəni, bunu nəyə görə qeyd edirəm? Ümumiyyətlə, Şeyx Albani'nin, yəni həmçinin ümumiyyətlə Şeyx Albani, İbn Baz, İbn Hüseymin bilirsiniz ki, yəni son əsrin imamları olublar, eyni vaxtda yaşayıblar və onların qədri, qiyməti həqiqətən ucadır. Xüsusən də bu son əsrə bizə sünnənin gəlib çatmasına görə. Çünki onlardan qabaq bir növ insanlarda məzhəblərə bağlanmaq, məzhəblərə təəssübkeşlik, şəxslərə bağlanmaq var idi. Onların səbəbi ilə, Allahın izni ilə əsas, yəni onlardan başqa şeyxlər də olub. Yəni onların vaxtında başqa alimlər olub, başqa şeyxlər olub. Amma əsas olaraq o üçünün səbəbi ilə, yəni bu ümmətə yenidən dəlilə qayıtmaq, dəlili təzim etmək və dəlil gəldiyi zaman, yəni dəlili daha uca tutmaq, daha üstün tutmaq və alimlərin sözlərini dəlillə qəbul eləmək məsələsi onların vaxtında daha məşhurlaşdı. Ona görə onların dərslərinə baxsan, onların kitablarına baxsan, görəcəksən ki, hansı məsələni gətirir, arxasınca dəlil qeyd eləyir. Və bu da bir növ insanları tərbiyələmədir. Onlar bu formada tərbiyələdilər, son əsr Allahın izni ilə, yəni bizim bugünkü gündə sünnə üzərə, dəlilə təzim üzərə elm öyrənməyimizdə səbəb olanlardan elə əsaslarından da biri onlardır ki, yəni həmin o 3 dənə şeyx, Allah onlara rəhm etsin. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Leysə minnə məlləm yücillə kəbiranə və yərhəm sağiranə və yə'rif li aliminə haqqa. Deyir ki, bizim böyüyümüzə hörmət etməyən, kiçiyimizə rəhm etməyən və alimimizin haqqını bilməyən bizdən deyildir. Alimimizin haqqını bilməyən bizdən deyildir. Ona görə biz alimlərin haqqını bilirik. Onun hər kəsin, hər birinin qədrini, mənziləsini öz yerinə qoyuruq. Lakin yenə də hər kim olur olsun, heç birinə təəssübkeşlik etmirik. Necə ki, İmam Məlik Rahimullahın dediyi kimi, İmam Məlik Rahimullah, İmam Dərul Hicra deyilir də ona. Yəni, hicrat diyarının imamı, yəni Mədinənin imamı olub İmam Məlik Rahimullah, Peyğəmbər s.ə.v-in məscidində dərs keçib. İmam Məlik Rahimullah deyir ki, Kullun yuxadu qavluhu və yurad illə sahibu hədəl qabr. Deyir ki, hər bir kəsin sözü götürülür də, qəbul olunur, rədd olunur, həmçinin deyir ki, yalnız bu qəbrin sahibindən başqa, yəni Peyğəmbər s.ə.v-dən başqa, Peyğəmbər s.ə.v-in qəbrinə işarə eləyir, deyir, yalnız ondan başqa hər bir kəsin sözü götürülür də, rədd olunur. Nə vaxt götürülür? Qurana və sünnəyə müvafiq olanda götürülür və müvafiq olmayanda götürülmür, rədd olunur. Hər hansısa bir alimin sözünü rədd etmək də ona təyin etmək demək deyil. Və yaxud da hər hansısa bir alim və yaxud da imam bu məsələdə filan dəlilə görə xəta eləyib demək ona təyin etmək deyil. Əksinə,
Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki: "İza hakama'l hakimu fajtahada fa asaba falahu ecran. Ve iza hakama fajtahada fa akhta falahu ecr." Əksinə o xəta elədiyi məsələdə bir savab qazanır. Deyir ki, bir hakim, yəni bu alimlərə də aiddir, ictihad eləyərsə və həmin ictihadında doğru, yəni haqqa isabət eləyərsə, doğru bir rəy ortaya qoyarsa, deyir ki, ona iki savab vardır. İki savab nəyə görə? Bir savab ona görə ki, ictihad eləyib, ikinci savab ona görə ki, doğru bir nəticəyə çıxdığına görə. Deyir ki, kim xəta eləyərsə, onun üçün bir savab vardır ictihadına görə. Ona görə alimlərə görə hansısa bir alimin sözünü dəlilə görə və həmçinin başqa alimin güclü dəlilinə görə başqa alimin sözünü götürürsənsə, bu alimin sözünü götürməmək ona tən sayılmır. Ona rədd, yəni sanki onu alçatmaq sayılmır. Nə qədər ki sən dəlil olanı götürürsən, o birisinin sözünü götürmürsənsə ona tən etmək sayılmır. Ona tən etmək sayılmır. Əksinə bizə əmr olunan bir şeydir. Əmr olunub ki, bizə sənin imamın, sənin alimin nə qədər təzim etsən də, nə qədər uca tutsan da, onu Peyğəmbər sallallahu aleyhi ve sellemdən üstün tutmayacaqsan, təbii ki. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellemin sözü gələndə, onun sözü, əgər Peyğəmbər sallallahu aleyhi ve sellemin sözünə müvafiq deyilsə, necə ki, onlar özləri bizə bunu öyrədiblər. Özləri bizə bunu öyrədiblər ki, İmam Əbu Hanifə rahimehullah deyir ki, "Lə yəhillu li əhədin ən yəxudə bi qavlinə mə ləm yələm min əyn əxədnə." Heç bir kəsə halal deyil ki, bizim sözümüzü götürsün və o bilmir ki, biz o sözü hardan götürmüşük, bizim dəlilimiz nədir? Həmçinin İmam Şafi rahimehullah deyir ki, "Mən istəbənə ləhu sünnətun ən Rasulillahi sallallahu aleyhi və səlləm, lə yəhillu li əhədin ən yədəəhə li qavli əhədin kəinən mən kən." Deyir ki, kimə Peyğəmbər sallallahu aleyhi və səlləmin sözü, Peyğəmbər sallallahu aleyhi və səlləmin sözü açıq aydın olarsa, sünnəsi ona aydın olarsa, bəyan olunarsa, ona halal deyil ki, yəni heç bir kəsə halal deyil ki, kiminsə sözünə görə Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünü rədd etsin.